Əziz dinləyicilər, CBC FM dinləyicisi studiyada Bəxtiyar Həsənovdur. Bugün Azərbaycanla Pakistan arasında diplomatik əlaqələrin yaranmasının 30-cu il dönümüdür. İki ölkə arasında münasibətlər 9 iyun 1992-ci ildə qurulub. Bugün Pakistanı tam əminliklə Azərbaycanın Türkiyədən sonra dünyadakı ikinci əsas strateji müttəfiqi hesab etmək olar. İki ölkə arasında həm iki tərəfli, həm də çox tərəfli intensiv münasibətlər mövcuddur. İndiyə dək hər iki ölkə BMT İslam Əməkdaşlıq Təşkilatı, İqtisadi Əməkdaşlıq Təşkilatı və digər beynəlxalq regional qurumlar da eyni mövqedən çıxış edib. Ümumiyyətlə, Azərbaycan müstəqilliyini qazandıqdan sonra Pakistanla möhkəm təməllər üzərində qurulan siyasi əlaqələr daim inkişaf etdirilib və həmin münasibətlər bugünkü strateji müttəfiqlik səviyyəsinə yüksəlib. Daha ətraflı millət vəkili Tahir Rızayev danışacaq. Tahir müəllim, sizi salamlayırıq. Hoş gördük. Təşəkkürlər. Tahir müəllim, bildiyiniz kimi Azərbaycan-Pakistan tarixi əlaqələri xüsusi əhəmiyyətə malikdir və ilkin olaraq bu istiqamətdə danışmanızı istərdim. Azərbaycan-Pakistan diplomatik əlaqələrinin yaranmasından keçən 30 il hər iki ölkənin xalqları üçün uğurlu və faydalı olub. Çünki bu əlaqələr tarixi köklərə, beynəlxalq norma və prinsiplərə, İnsanların xoşbəxt gələcəyinə hesablanıb istiqamətləndirilir. Siz buyurdunuz, söylədiniz, Azərbaycanın müstəqilliyini tanıyan ikinci ölkə Pakistan olub və 9 iyun 92-ci ildə ilk diplomatik əlaqələr yaradılıb və 93-cü ilin mart ayında Pakistanın Azərbaycanda səfirliyi yaradılıb. Həmin dövrdən sonra Azərbaycan-Pakistan münasibətlərində bir dönüş mərhələsi başlayıb və bu mərhələ demək olar ki, bütün sahələrə əhatə etməkdədir. İstər iqtisadi, istər mədəni, istər ticarət, istər hərbi quruculuq sahəsində Pakistan və Azərbaycan arasında möhkəm əlaqələr mövcuddur və bu əlaqələr bu gündə davam etməkdədir. Biz bu əlaqələrin, bu dostluğun nümunəsini 44 günlük müharibə dövründə daha aydın gördük. Bəli. Və həmin günlərin hər anı Pakistanın keçmiş baş naziri İmran Xan Azərbaycanla həmrəy olduğunu, Azərbaycanı dəstəklədiyini və Azərbaycana mənəvi dəstək göstərdiyini nümayiş etdirdi. Əlbəttə ki, bugün beynəlxalq təşkilatlarda da hər iki ölkə bir-birinin milli maraqları mövqeyindən çıxış edir və bir-birlərini dəstəkləyirlər. Və çox yaxşı haldır ki, nəinki bugün Azərbaycan Türkiyə ilə münasibətləri ən yaxşı səviyyədə davam etdirməkdədir. Eləcə də Azərbaycan Türkiyə-Pakistan üçtərəfli formatında bu yaranan əlaqələr hər üç ölkənin gələcəkdə bir-birinin milli maraqlarından çıxış etməsinə imkan verir. Artıq bu istiqamətdə irəliyə çox uğurlu addımlar atılıb. Əlbəttə ki, bu üçtərəfli format ilk növbədə ölkələrin təhlükəsizliyinin, xalqların gələcəyinin təmin olunmasına yönəldilib və əlbəttə bu çox faydalıdır. Bugün Pakistanın yeni seçilmiş baş naziri Şahbaz Şərif də Azərbaycanla münasibətdə və bu əlaqələrin möhkəmləndirilməsində maraqlı olduğunu bir daha nümayiş etdirir. O, ölkə rəhbərinə ünvanladığı məktubda, eləcə də bir çox müsahibələrində bildirir ki, bundan sonra da Azərbaycan-Pakistan dostluq əlaqələri möhkəmləndirilməlidir. Bu diplomatik əlaqələr daha yüksək səviyyədə təmin olunmalıdır. Əlbəttə ki, bu bizi sevindirir. Çünki Pakistan böyük dövlətdir. Nüvə malik olan bir dövlətdir. Və Pakistanın beynəlxalq təşkilatlarda söz sahibi olması hər birimizə yaxşı məlumdur. Və onun Azərbaycanın milli maraqları mövqeyindən söz etməsi
ve Azerbaycan'a destek vermesi bizim gelecek uğurlarımız için çok önemlidir. Diğer taraftan Azerbaycan da bütün beynəlxalq tədbirlerde Pakistan'ın mövqeyindən, beynəlxalq hukukun norma ve prinsipler mövqeyindən suç edir ve kardeş ülkeye destek verir. Əlaqələrin möhkəmlənməsindən keçen bu 30 il gösterir ki, geleceğimiz daha uğurlu olmalıdır. İki kardeş dövlətin maraqları üst üste düşürsə, bizi, bəşəri amallar birləşdirirsə, əlbəttə ki, Azərbaycan-Pakistan dostluğunu, diplomatik əlaqələri bundan sonra da uğurla devam etdirmək çok zəruridir ve bu ülkelerimizin geleceği üçün əhəmiyyətli rola malik olacaktır. Tarım Əlim, Azərbaycan-Pakistan hərbi əməkdaşlığının genişlendirilmesi istiqamətində hansı yenilikler var? Bu Azərbaycan-Pakistan əlaqələrinin onların nümayəndələri dəfələrlə Azərbaycanda olublar. Əlbəttə ki, bizim Müdafiə Naziri Zakir Həsənov da bir neçə dəfə Pakistanda olub. Hətta Pakistan səfirinin qabulunda İmran Xan tərəfindən qəbul edilir. Hərbi əməkdaşlıq üzrə bir çox məsələlərin həll olunması istiqamətində söhbətlər aparılıb və sözsüz ki, bu istiqamətdə aparılan söhbətlər deməyə əsas verir ki, müəyyən təhlükəsizlik məsələsində hər iki ölkə bir-birinin mövqeyindən suç etmək imkanları əldə eləyəcəklər. Əlbəttə ki, bugün nəinki Azərbaycan-Pakistan hərbi təhlükəsizlik sahəsində əməkdaşlıqdan söhbət gedir. Dediyim kimi, artıq Türkiyə, Azərbaycan, Pakistan hərbi əməkdaşlığından söhbət salmaq lazımdır. Və bu əməkdaşlıq məsələləri hər üç ölkənin hərbi qudrətinin möhkəmləndirilməsi və ölkələrin təhlükəsizliyinin təmin edilməsi üçün zəruridir. Tahir müəllim, ölkələrimiz arasında ticarət dövriyyəsinin həcmi və qarşılıqlı turist səfərlərinin sayı qənaət bəxşdirmi? Mən elə hesab edirəm ki, bir neçə dəfə bizim nazirlərimiz, ticarət, bizim İqtisadiyyat Nazirliyinin rəhbərləri, bizim Ekologiya və Tərbiyə Sərvətlər Nazirliyinin nümayəndələri, eləcə də bizim nazirlərimiz Pakistan'a səfərlər edirlər və bu səfərlər zamanı ticarət, iqtisadi əlaqələr sahəsində çox mühüm sənədlər imzalanıb. Bu sənədlərin imzalanması da göstərir ki, əlbəttə ki, gələcəkdə bu ticarət sahəsində uğurlar qazanılacaq və bu uğurların qazanılması yenə də hər iki dövlətin mənafinə uyğundur. Bugün Pakistan Azərbaycanın işğal olunmuş ərazilərində elə bilirəm ki, yeni sərmayələrin qoyulmasında maraqlıdır və belə bir təhliflər var. Sözsüz ki, bu prosesdə mənə görə gələcəkdə Pakistan dövləti daha yaxından iştirak edəcəklər. Bugün Pakistanın Azərbaycanda bir sıra şirkətləri var. Onlar xidmət sahələrində uğurlu addımlar atırlar. Əlbəttə ki, bu məsələlər genişləndirməlidir. Biz son illər Azərbaycanda hökm sürən bu pandemiya, dünyada baş verən hadisələr, digər tərəfdən Azərbaycanın müharibə şəraitində olması müəyyən qaydada bu imkanları məhdudlaşdırırdı. Ancaq artıq biz tarixi qələbəmizi təmin eləmişik. Azərbaycan sərhədləri möhkəmdir və hər bir ölkə, eləcə də Pakistan Azərbaycanda öz ticarət əlaqələrini genişləndirə bilər.
Tarım müəllimi mövzu ilə bağlı səsləndirdiyiniz fikirlərinizə görə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Təşəkkürlər. Əziz dinləyicilər, telefon bağlantısında millət vəkili Tahir Rızaev idi. Biz Pakistan-Azərbaycan münasibətləri barədə danışdıq. Bir daha qeyd edim ki, bugün Azərbaycanla Pakistan arasında diplomatik əlaqələrin yaranmasının 30-cu il dönümüdür. İki ölkə arasında münasibətlər 9 iyun 1992-ci il tarixində qurulub. CBC FM-i dinləməyə davam edin, sağlıqlı qalın.